Qalxanvari vəzində olan düyünlər tiroid vəzin parenximasında yer alan bütün ocaqlı törəmələrə aid edilir. Düyün var. Olur ki, düyün 2 sm yaxud da 3 sm ölçüdə böyük bir düyün var, xəstəni incitmir, hormonları qaydasındadır və kistik bir düyündür, hər hansı bir onkoloji riski də yoxdur. Amma düyün var ki, 3 mm, 5 mm-dir, amma onkoloji riskli düyündür, biopsiya olunmalıdır. Yəni, həqiqi varlığı ultrasonoqrafik olaraq təsdiq olunan düyünlər heç zaman kiçilmir. Düyünləri kiçildəcək hər hansı bir dərman da yoxdur. Amma 2 dəfə biopsiya olunaraq cavab xoş gəlirsə, hər hansı bir xəstənin hormonal tarazisini pozmursa, o zaman xüsusi son illərdə protokollara daxil olunmuş radiofrekans ablasiya ilə, lazer termoablasiya üsulları ilə, müxtəlif invaziv metodlarla həmin düyünün kiçilməsinə nail ola bilirik. Yaxud kistik düyünsə, onu aspirasiya edərək, yerinə etil spiriti, alkohol vuraraq, müəyyən prosedurlar edərək düyünü kiçildə bilərək. Bütün bunlar təbii həkim nəzarəti altında olmalıdır. Amma çox düyünlü tiroid vəzində olan problem varsa, düyünlərin sayı çoxdursa, sərt düyünlərdirsə, həqiqi düyünlərdirsə, bunların kiçilmə ehtimalı yoxdur. Biz hər düyünlü zob xəstəsini əməliyyata göndərmirik, hər düyünlü zob xəstəsində müalicə etmirik, bəzən onları təqib edirik. Yəni, çox zaman biz bunları təqib edirik. Həqiqi var olan tiroid düyünləri kiçilməz, həkim nəzarəti altında olmalıdır, ehtiyac olduğu hallarda biopsiya olunmalıdır. Ehtiyac olduğu hallarda heç bir dərman verilmədən sadəcə izlənməlidir.